Zəfər günündə Topxana meşəsinin bərpasına başlanıldı. 44 min ağac əkildi. Hazırda həmin meşədə bərpa işləri davam edir. Bu fikirləri Ekologiya və Təbii Sərvətlər Nazirinin Muavini Firdosi Əliyev keçirilmiş mətbuat konferansında dedi. Onun sözlərinə görə azad olunan ərazilərdə minalar hələlik təmizlənmədiyindən işləri sürətlə həyata keçirmək mümkün olmur. Ərazilər minalardan təmizləndikcə daha çox işlər görüləcək. O cümlədən ağacların bir qismi də həmin Topxana meşələrində əkildi və o bərpası istiqamətində müəyyən işlər görüldü. Təbii ki, naziri olaraq bizim hədəflərimiz həddindən artıq böyükdür. Amma əfsuslar olsun ki, biz ürəyimiz istəyən işləri hələ orada görə bilmirik. Çünki ərazilər, siz bilirsiniz, bəlli səbəblərdən minalanmış ərazilərdir. Minalanmış ərazilər minalardan təmizlədikcə, bizə necə deyək, cəbhə verdikcə, biz həmin ərazilərin bərpası ilə bağlı işlərə başlayırıq. Bizim üçün çox önəmli məsələdir o ərazilərin bərpası. Niyə bilirsiniz ki, möhtərəm prezidentimizin də tapşırığına uyğun olaraq böyük qayıdışın tərkib hissələrindən biri də məhz həmin ərazilərdə də ekoloji durumun sağlamlaşdırılması istiqamətində görəcəyimiz işlərdir. Nə qədər ki bizim insanlarımız hələ orada köçmürlər. Köçənə qədər biz daha çox bu barədə, yəni bu istiqamətdə də çox işlər görməli. Nazir Mavini onu da qeyd etdi ki, bu il işğaldan azad olunmuş ərazilərdə 20 mindən çox tinq əkilib və 3 tona yaxın toxum səpilib.